Danışırma Açqala, axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdullətifov Sergəqala və daha dair rayon rəhbərləri ilə görüş keçirib. Sergəqala rayon müdiriyyətinin başçısı Məhəmməd Ömərovun məruzəsində rayonun sosial-iqtisadi inkişafı barədə məlumat səslənib. Ötən il üzrə bütün maliyyələşdirmə mənbələri hesabına əsas kapitala investisiya həcmləri 650 milyon rubl təşkil edib. Kənd təsərrüfatı istehsalçılarının sayı 16924-ə çatıb. Bunlardan 6860-ı şəxsi həyətyanı təsərrüfatlardır. Respublika investisiya proqramı çərçivəsində rayona 55,7 milyon rubl ayrılmışdı ki, bunun 2 milyon rublu su təchizatına yönəldilib. Cari ildə proqrama əsasən 131,2 milyon rublun ayrılacağı planlaşdırılır. Bu məbləğ Murguq kəndində məktəb binası və uşaq bağçasının inşasına yönəldiləcək. Dahadayev rayon başçısı Carulla Ömərov aparılmış işlərlə bağlı hesabatında munisipalitetdə mövcud sabit ictimai-siyasi vəziyyəti xüsusilə qeyd etdi. Onun sözləri ilə 2016-cı ildə büdcəyə vergi və qeyri-vergi mənbələrdən gəlir həcmi 88,3 milyon rubl təşkil edib. 10-15%-li daxili məhsul artımına nail olunub. 6,15 mindən artıq torpaq sahələrinin 10,500-ü vergi qeydiyyatından keçib. Rayon 58% dotasiyalarla dəstəklənir. Burada ələlxüsus heyvandarlıq sahəsi inkişaf tapır. Carulla Ömərovun sözləri ilə Dahadayev rayonunda məhz bu sahə və turizm sahəsi başlıca inkişaf istiqamətləri kimi qeyd olunur. Rayonda 13 təsərrüfat cəlb edilməklə Agroholdingdə təşkil olunub. Ramazan Abdullətifov öz növbəsində daxili turizmin inkişafını diqqət mərkəzində saxlamağı tövsiyə etdi. Dağıstanın Turizm Nazirliyində Türkiyəni dağlar ölkəsi ilə əvəz etməyi təklif etmişlər. Respublikanın Turizm və Xalq Tətbiqi Sənədləri Nazirliyində Türkiyə istiqamətində avia reyslərin ləğvi mümkünlüyünü şərh edərkən müvafiq təklif irəli sürülüb. Türkiyədə gərgin siyasi vəziyyətin yaranması ilə əlaqədar aprel ayının 10-da Rus aviasiya aprel-may aylarında bu ölkəyə charter reyslərini məhdudlaşdırmağı tövsiyə edib. Haqlı olaraq bu müvəqqəti tədbirə əl atılıb, çünki turizm səfərində ən başlıcası turistlərin təhlükəsizliyinin təminidir. Belə bir vəziyyətdə biz Respublikanın Şimali Qafqaz Federal Dairəsinin və ölkənin sakinlərini Dağıstan üzrə səyahətə dəvət edirik. Burada hər bir turist özü üçün yeni və maraqlı məqamlar açıqlayacaq və bir daha Respublikamıza qayıtmaq arzusu ilə Dağıstanı tərk edəcək. Nəticədə bütün bunlar ölkəmizdə daxili turizmin yüksəlişinə dəstək vuracaq, deyə Nazirlikdə qeyd etmişlər. Dağıstan Respublikasının yol təsərrüfatı üzrə agentliyində Mahaçqala şəhər aqlomerasiyasının nəqliyyat infrastrukturunun kompleks inkişafı proqramı üzrə dinləyişlər keçirilib. Təhlükəsiz, keyfiyyətli yollar önəmli layihə çərçivəsində qəbul edilmiş proqramın müzakirəsində Federal Yol Agentliyinin Dağıstan Respublika rəhbəri və hökuməti müdiriyyətinin Mahaçqala şəhər müdiriyyətinin Daxili İşlər Nazirliyi Dövlət Yol Hərəkəti Təhlükəsizliyi Müfəttişliyi İdarəsinin elmi və ictimai təşkilatların nümayəndələri jurnalistlər, blogerlər iştirak etmişlər. Rusiya Xalqlarının Dostluq Muzeyində Saklya Etna Güşənin təqdimatı baş tutub. Etna Güşə Dostluq Evi kollektivinin əməyinin bəhrəsidir. Nadir Etna Güşə Dağıstan xalqlarının ənənəvi məişət mədəniyyətinə xas 100-dən çox əşyanı özündə birləşdirir. Qədim orijinal əşyalardan ibarət ekspozisiya və bədii işıqlandırma iştirakçılara əcdadlarımızın həyat tərzi atmosferini xatırladır. Yeni meydança Respublika rəhbəri Ramazan Abdullətifovun göstərişinə əsasən təşkil edilib. Rusiya xalqlarının Dostluq Muzeyində də dəyişikliklər baş verib. Hazırda yalnız burada nəinki Şimali Qafqaz Federal Dairəsinin eyni ilə Zaqafqaziya və Xəzəryanı region subyektlərinin stendləri təqdim olunur. Rus milli geyimləri zalı bəzəyir, dərbənd ustalarının əl işi olan Xalqlar Dostluğu xalçası isə əsas stendi yaraşığa gətirir. Müzik
Respublikanın Gənclər İşləri üzrə Nazirliyinin mətbuat xidmətindən verilən məlumata əsasən, cari il may ayının ortalarında Dərbənd rayonunda kənd ərazilərində məskunlaşan gənclərin forumu keçiriləcək. Tədbirdə 100-dən artıq iştirakçı, eyni ilə tələbələr, gənc fermerlər, yerli özünü idarə orqanlarının, ictimai təşkilatlarının nümayəndələri iştirak edəcək. Forumun təşkilində başlıca məqsəd Dərbənd rayon gənclərinə onların səlahiyyət artımına dəstək olmaq, kənd ərazilərində mövcud fəaliyyət imkanları barədə gəncləri maarifləndirmək, təcrübə mübadiləsi üzrə meydançaları təşkil etmək və kənd ərazilərinin inkişafı ilə bağlı təkliflərin işlənməsinə yardımcı olmaqdır. Aprel ayının 14-də keçiriləcək forumun təşkili komitəsinin müşavirəsində Respublika Xalq Yığıncağının deputatı Fərzullah İslamov, Gənclər Nazirliyinin Dərbənd rayon müdiriyyətinin digər ictimai təşkilatların nümayəndələri iştirak edəcəklər. Siz xəbərlər buraxılışını dinlədiniz.